Salam əziz oxucularımız, hamınızı xoş gördük. Bugün sizlərə Orta Əsrlər dövrünün ən məşhur təbiblərindən biri İbn Sina haqqında məlumat vermək istəyirəm. Çox kiçik yaşlarından qeyri-adi istedadı ilə seçilən İbn Sina 10 yaşında sərbəst Quran oxuyur, ərəb klassiklərinin əsərlərini əzbər bilirdi. 16 yaşa qədər hüquq və fəlsəfi ilə maraqlansa da, sonralar təbabətə meyil göstərir və dünya şöhrətli təbib olur. Onun tibb ensiklopediyası, müxtəlif fəlsəfi kitabları, astronomiya və metafizikaya aid əsərləri bütün dünyada məşhurdur. Təbabət elminin qanunu 12-ci yüzillikdə latın dilinə tərcümə olunur və bütün Avropa tibb məktəblərində uzun müddət yeganə tibb dərsliyi kimi tədris olunur. Bu kitabda insan anatomiyasından tutmuş bir çox xəstəliklər, səbəbləri, müalicə və profilaktikası, həmçinin daxili xəstəliklər, göz və dəri, uşaq xəstəlikləri, cərrahi metodlar, müxtəlif məsləhətlər və s. verilmişdir. Fəlsəfə, riyaziyyat, astronomiya, fizika, kimya, tibb və musiqi kimi bilik və bacarığının müxtəlif sahələrində seçilən İbn Sina, riyaziyyat elmində riyazi terminlərin tərifi, astronomiya sahəsində isə həssas müşahidələrin aparılması mövzuları ilə də maraqlanmışdır. İbn Sina dedikdə, onun adı ilə bütünləşmiş və qərb ölkələrində 16-cı əsrin və şərq ölkələrində isə 19-cu əsrin əvvəllərinə qədər oxunmuş və istifadə edilmiş Əl-Qanun Fit-Tib adlı əsəri yadımıza düşür. 5 kitabdan ibarət bu ensiklopedik əsərin birinci kitabı Anatomiya və Qoruyucu Həkimlik, ikinci kitabı Adi Dərmanlar, üçüncü kitabı patologiya, dördüncü kitabı dərmanlar və cərrahi metodlarla müalicə, beşinci kitabı isə müxtəlif dərman tərkibləri ilə əlaqəli təfsilatlı məlumatlar verilmişdir. İbn Sinanın bu əsəri araşdırıldıqda mövzuları sistematik bir formada tədqiq edildiyi nəzərə çarpır. İbn Sina dövrünün seçilən fiziklərindən İbn Əl-Haytəm kimi göz şüa nəzəriyyəsini müdafiə etmiş və üst göz qapağının xaricə çıxması davamlı ağ rəngə və ya qara baxmaqdan meydana gələn qar çorluğu kimi daha öncə bəhs edilməyən xəstəliklər haqqında da təfsilatlı izahlar vermişdir. İbn Sina din-fəlsəfə problemi çərçivəsində fəlsəfəyə müstəqil elm olaraq toxunmuş, dinin bəzi etiqad məsələlərinin rasional təsvirini vermişdir. Bəzi tədqiqatçılar din-fəlsəfə probleminin həllində İbn Sinanın rasional uğurlarından söz açır, onun din-fəlsəfəsi adlanan təlim yaratdığını iddia edirlər. Bugünkü tədbirimiz bu qədər. Gələn görüşlərimizdə yeni-yeni mövzular haqqında danışmaq ümidi ilə sağ olun, salamat qalın.